Əzizlər, suallar mərhələsinə çatdıq. Demək olar ki, hər şəxsin sualı və sorğusu var. Xahiş edirəm ki, əlbəttə mən bir para demək olar ki, sualları mən not götürmüşdüm. İcazəsinə mən onları Ümit bəyə sual verəcəyəm. Və mənim suallarım bitəndən sonra sizlərdən də xahiş edirəm suallarınızı verərdiniz. Ümit bəy, İlk sual istərdim ki sizdən soruşam. 100 il mübarizədə ruhaniyyətin və dinin nəqşi necə dəyərləndirirsiniz? Sonra və solcuların rolu milli hərəkətdə necədir? Təşəkkür edirəm Ədmin bəy. Dostlardan da təşəkkür edirəm. Ruhaniyyətin nəqşi deyəndə biz qeyd edək gərək dinin nəqşi. Dinin nəqşi hər toplumda yəni bir dənə gözdən yəni uzaq saxlamamalı bir nəqşidir yəni. Nə unutmaq olar, nə kölgəyə saxlamaq olar. Ona görə dinin də xadimləri ruhanilərdir İslamda. Amma din də deyəndə müxtəlif təbirlər vardır. Hər məmləkətdə, hər səktidə, hər şəhərdə hətta hər ətniş qruplarda hələ həmin din ayrı cür praktisi olur. Ona görə yəni mütləq dəyər nisbidir. Bu nisbiyyət yəni Azərbaycanda da vardır. Azərbaycanda din deyəndə İslamdır. Onu İslam da deyəndə Şiə məzhəbdir. Şiə məzhəb də deyəndə Şiə mötədildir. Şiə şubiyyə ilə kamilən təzaddıdadır. Sün Şiə şubiyyə bir dənə kamilən siyasi bir dənə şiəçilikdir. Şiə Azərbaycan bir dənə qeyri-siyasi və din ilə hükumətin ayrılığından danışan bir şiəçilikdir. Mötədil və sünnəti şiəçilikdir. İndi bu din ki bizim millətin içində vardır, bizim dədə-babalarımız min ildir, yüzlər ildir bunu davamlı aparırlar qabağa. Bir 3-4 dənə adam ki, indi olubdur ateist, ya 3-4 dənə adam gəlib olub bətər demokratik. Xoş, bunlar gəlib də nüsxə verənməz də bir dənə 30-35 milyonluq millətə ki, sən gərək nəmənədir, dinu belə təyin eləyəsən, rəhtaru belə təyin eləyəsən. O millətin hafizəyi tarixisi var, o hafizəyi tarixidə də din də məzhəb də ona bir dənə əlavəzin ki, din bir dənə kültür olubdur. Yəni, din kültürümüzün də bir parçasıdır. Yəni, təhcə də bizim millətə müxtəssdir. Elə Urpada da, Amerikada da belədir. Burada da xristiyanlıq, katolikliq, evangelika, hər nə din ki var burada, bunlarınla eşbular görsən, kilisiyə də getməzlər. Dua da oxumurlar bilən. Bəli, dinlə bunların bir dənə kültürlərinin parçasıdır. O dini günlərdə, dini mərasimlərdə şirkət eləyirlər. Hətta heç mötəqid də olmasa da. Çünki kültürlərinin bir parçasıdır. Burada məsihilər göz iş praktis eləmirlər. Amma gəlirlər Şamda yiyəndə mən özüm restorana gedirəm. Amerikada görürəm ki, restoran bir dənə ümumi yerdir, amma 4 nəfər oturubdur səndəlin dövrəsində. Əllərin bükürlə əllərinə, gözlərin yumurla, bir dua oxuyurlar, sonra başlayırlar, çörək yeyirlər. Məsələn, gedib dərindən gözsün, görəsən, heç bu 4 nəfərdən heç ikisi əslən nə kilisiyə gedir, nə etiqadatı vardır. Bəli, bunu bir ünvanı praktis, bu duanı orada oxuyurlar, sonra başlayırlar, yeməklərini yeyirlər. Çünki bir daha yaxşı bir şeydir, bir şey. Yəni bir zərəri yoxdur ki birinə. Çünki mən ki, bu birisimizdə oturmuşam, mənə zərər vurmur ki. Bir yol. Hər halda bizim də din fərhəngimizin içindədir. Biz bunu nə həsf eləyə bilirik, nə o ixtiyar var, güc var bizdə, nə də o
legitimesi var, nə də o zat var bizdə. Nə cür deyirlər? Əslində bizim haqqımız yoxdur bu cür izhar nəzərlərdə. Din elan dünyada bu cür tərif olur ki, bir dənə xüsusi, bir dənə praktisdir, hər kəsin özünə məruddur. Və amma kütləvi olaraq da təsiri vardır. Kütləvi olaraq da bizim üçün fərhəngimizdir. Kütləvidə də bizim ruhani təbəqəmiz vardır. Azın sən ruhanın sövmüsən, o sənin öz zadındır, müşkülündür. Mən sövmürəm, mənim öz müşkülüm. Mən onu eləyə bilmərəm ümumiyyətə yayam. O adamlar ki, ruhaniyyəti Azərbaycan əleyhinə çox gedirlər. Heç o dediyi sözlərinə özləri də mötəqid deyirlər. Məsələn, deyək bu tu deyirlər, çəpirlər, kommunistlər ki, deyirlər biz ateistik. Deyirlər, ruhanidən zəhlələr gedir. Amma dedələri öləndə, əvvəlin adam ki, adam axtarırlar ha, Təbrizdə, Ərdəbildə, Tehranda, oyanda, əvvəlin adam ki, axtarırlar. Ola, filan kəs, get, get filan mallarını çağır gəlsin. Ki, gəlsin bunun dedəsinə namaz qılsın. Meyit namazı qılsın. Ruhanı axtarırlar. Bu tu deyirlər ha. Mənzurum odur ki, niyə? O tu deyib pis iş görmür ha. O fərhəncinə əməl eləyir. Çünki o cəmaat gələcək ora, biləxərə gəlir bu mərasim bərquzar olur. Hətta bu ölən əslən kafərdir. Ona namaz da qılırlar. Ona görə bilirsən, hər zat nisbidir. Gərək o danışan, birincisi gərək öz vəznində danışan. Ah, səlahiyyətin var, sən gələsən daha təbəqəyi ruhaniyyətə təyin təşrif eləyəsən, ya millətə təyin təşrif eləyəsən ki, ah, sən bunun dalsın get ya getmə. Öz gərək vəznini o biləsən. Sonra öz vəznini o biləndən sonra ehtiramla, saygı ilə deyəsən. Sonra da görəsən özün praktis eləyirsən bu işi ya yox az nəzəri fərhəngi. Bunlar yani bu məsələdir. Biz ruhaniyyəti, milli hərəkətdən nə dalı qoya bilirik, nə önə keçirdə bilirik. Onlar da bir dənə geçirdilər bizim millətin içində. Vardılar, hüzurları var. Solcular da vardılar. Solcuları da nə kamilən qoya bildik kənara, nə də kamilən önə gətirə bildik. Niyə? Çünki təcrübədən ötür. Solcuların milli hərəkətə xəyanəti o qədər olubdu ki, biz onları heç vaxt qoymarıq önə. Önünə bizə gələlə öndarlıq eləyirlər. Çünki onların xəyanətlərinə görə. Vəllə onlar da eləyə bilirlər, şirkət eləyirlər. Sol təfəkkürüylə, onu da sol deyəndə kommunizmi də ərindir bugünkü sol. Bugünkü sol təfəkkürü stalinist ya leninist deyər. 30 il, 40 il, 50 il qabaq kimin ki bizim bu stalinistlər, fədailər, tu deyilər aparırdı və firqeyi demokratçılar aparırdılar. Bunlar indi hamısı ölüblə gediblə, bunların qalanlarının yanı üzr istəyirəm. Çox üzr istəyirəm. Atlarını indi qab aparırlar. 90 yaşları var, hələ əl çəkməyiblər. Bir ayaqları qəbirdə İstalin deyildi yatırlar. Bunlar yani müntəqil eləyənməyiblər. Öz təfəkkürlərin nəsli cavanı, bugünkü nəsli, hətta dünənki nəsli də əslən İstalin, Leninist, əslən nə istəyir eşidən, nə istəyir olan mütaliə ilə kitabların, nə istəyir bilə ki, bunlar kim idilər. İndi soldan danışanda sosial demokratdan danışır, sosial demokrasiyi qərbidən danışırlar. Qərbi soldan danışırlar. Nəinki Çin solundan, Maoistdən, Ənvər Xocadan, Stalindən. Ona görə bizim hərəkətdə sol təfəkkürü, sosial demokratik sol təfəkkürünün yeri var və köməkləri də ola bilər. Onlar da freeway-də öz yollarında gedərlər bu məsirə. Tayin ki, millətimizi bu zindandan azad eləyək və milli hökumətimizi yaradaq. Ümit bəy, çox sağ olun, çox təşəkkür edirəm. Neçə dənə sual vardı ki, yenə də istərdim ki, məsələn, o suallarımı bir-bir sizdən soruşub və cavablandırasınız onları. Sağçı və solçuların milli hərəkətdə onların da rolunu istərdim sizin nəzərinizi bilə. Firqi demokrat nədən milli hərəkətə davam verə bilmədi? Çox sağ olun, yaşayasınız. Çox təşəkkür edirəm. Solcuların mövqeyətini dedim biraz.
Amma bu sağçıları demedim ki, bu sağçılar niye bizim əleyhimizdədirlər. Sağçılar yani köhləri gedir Panıran ismə. Panıran ismi de yaradanlar yani Azərbaycanlılar olublar. Təğizadələr, Təğiyəranlar, Kazımzadə, İran şəhərlər, Kəsrəvlər və çoxları. Ona görə bunlar yani o zaman yani gülüncü burada şey, her manqurdu, her düşməni de danışdıran da öz millətimizdən. Bunlar deyirlər biz Azərbaycanın millətinin səadətini istəyirik. Həm bu, Azərbaycanlı tu deyirlər, bunu deyirlər. Həm Azərbaycanın mücahidini xərqlər deyir, həm Kəsrəvi deyir bunu, həm Təğizadələr deyir, həm hamı elə Azərbaycanın səadətini istəyir. Amma nəticəsinə sən gəl bax. Kartun kartun nə mənadır? Kitab yox. Kamyon kamyon kitab oxuyub. Zat Malla Kəsrəvi. Gəlib gecə yatıb səhər saat durub deyib ki, mən türkü deyirəm. Mənim zəbanım Azəridir. Yox. İndi sən buna nə cür deyə bilərsən ki, bu Azərbaycanlının səadətini istəyir. Bu Azərbaycanlının məhv olmasına bais olubdur. Azərbaycanın dili yani məhv olubdur. Əgər bu milli hərəkət olmasaydı bu 32 ildə Azərbaycan türkcəsində əslən indi bir şey qalmamışdı bu İran adlı ölkədə. Sağ olsun bu rəşid Azərbaycan türk millətçiləri ki sinələrim verdilər qabağa zindanlarda elan çürüyürlər və çürüyüblər elan çıxıblar. Tərəfin adam baxanda əksinə ki zindana girəndə nəşetçi şəmaildeydi. İndi 8 ildən sonra, 10 ildən sonra zindandan çıxandan sonra qiyafələri nəcür olubdu, durumları nəcür olub. Ya onlar ki, elan zindandadırlar. Mən adları çox da aparmıram. Elan Lətif Həsəni bəy təzə çıxıbdı zindandan. Lisanı bəy zindandadır. Çoxları zindandadır. Bunlar nəyə düşüblər zindana? Öz ana dillərinin azadlığını istəyirlər. Bunların ana dilini qadağan eləyətdirən kimdir? Rıza Şah deyər ki, Əhmədi Kəsrəvilərdir, Təğizadələrdir, Təbrizli, Seyid Həsən Təğizadə Təbrizdə mütəvəllid olandır. Seyid Təğiyi Ərani Təbrizdə mütəvəllid olandır, bizim dilimizi qadağan eləyən. Bu manqurtlardır. İndi kimlərdir? İndi bu manqurtlara bəraət qazanan utanmaz, həyasız, səkkəli ağarıb dişi düşən manqurtlardır ki, gəliblər bizim milli hərəkətin içinə. Bunlardılar bizim dilimizi, fərhəngimizi, kimliyimizi beyni aparanlar. Bunlardılar sağçılar, təbaə-təbaə kimin manqurtlar mozdururlardılar. Azəriha məcəlləsinin 50-60 dənə işləyən manqurt Azərbaycanlısı ondan erməni, kürd, fars biləni orada Azərbaycanın adına qələm vururlar. Bunlar hamısı kimlərdilər bunlar? Bu manqurtlardılar ki, bizim dili qadağan edilir. Yoxsa Rıza Xan bir dənə at peyini təmizləyən, o nə bilirdi ki, dilin təsiri nə mənadır millətdə? Heç o bir dənə kitab oxuyub ömründə. O bisavadın adına gedir bunlar. Rıza Xan bizim dilimizi qadağan. Rıza Xan eləməyibdir bizim dili qadağan. Bizim dilimizi qadağan eləyən bizim əmioğlumuzdur. Həsən Tağızadə. Əhməd Kəsrəvi bizim qonşumuz. Bunlardılar. Bunların törəmələri ki, indi də qalırlar. Bu da sağçı qisməti. Solçu qismətindən nə qədər deyim mən? Firqey Demokrat niyə davam vermədi? Firqey Kürdistan davam verdi. Kürdistanın yanında bir barizanı vardı Ərəqdə. Onlar Ərəqdən geldiler o zaman. 300-400 nəfər də müsəlləh geldiler Mahabad'a. Orada kömək elədiler milli hükumətə o zaman. Kömək elədiler. Kürdistan'da orada zat yarattılar. Bizimkiler de şumaldan gelmiştiler. Bizim de şumaldan 3000 nəfərimiz gelmişti. Kömək eləmişdi milli hükumətimizə. Onların 300 nəfəri
müsəlləhə gedənlər Kürdistanı Ərağa o Hizb-i Demokrata devam verdiler mübarizəyə. Hatta rəhbərləri edam olmuştu. Ama bizim rəhbərimiz edam da olmamıştı. Aparmışdı zorunun mərzin o tərəfinə Culfadan. Tudeylərin təvəssüyünə. Şurəvinin mozdurları. Yol. Aparmışdı o tərəfə. Aparandan sonra o tərəfə nə olmuştu? Bunlar idğam eləmişdilər Hizb-i Tudeyinə. Yol. Özlərin getmişdi Hizb-i Tudeyin qanatının altına. O müstəqilliklərin əldən vermişdilər. Ona görə Firqey Demokratın milli hərəkəti xaricdə davam tapmayıbdı. Kim bunu beynindən aparıb? Azərbaycanlılar aparıb. Faslar gəlib Tehrandan gedib orada Firqey Demokratı xaricdə dağıtmayıblar ki. Azərbaycanlılar ki Tudey idilər, Moskovun mozduru idilər. Yol, onlar beynindən aparıblar Firqey Demokratın bu idaməsinin devam tapmasının. İndiyin indisi də KGB-dən pul alırlar. Tudeynin o törtökintiləri ki, indi özlərində elə biz firqəsi. İndiyin indisi KGB-dən pul alırlar. Danışdıranda da deyirlər, Hizb-i Tude ölübdür. Hizb-i Tude ölməyibdir. Vəli, qəbir için nədirlər? 90 yaşları var. 90 yaşları var, amma yenə də oradan təzriq olurlar. Yenə də Azərbaycanın əleyhinə siyasət aparırlar. KGB-dən yenə də hüquq alırlar. Belə nəşriyyələr, tudeylər çap olur, Urfada hayanlayıblar. Qlobal sosializmin büdcəsindən bunlar gedirlər. Qlobal sosializmin büdcəsi hardan gəlir? Şurəvdən, büdcəsi da Çindən gəlir. Şurəvdən pul hardan gəlir? Rusiyadan, KGB-dən. Deyirlər KGB münhəll olub. Münhəll olmayıb, ad əvəz olubdur. Ad əvəz olub, el şöbəsi Moskovdadır. Fas komünistlər də oradan təzriq olurlar. Türk komünistlər ki, Azərbaycanlıdırlar, elə yenə də oradan təzriq olurlar. Tudeydilər, amma danışdıranda deyirlər ki, biz firqəçiyik. Elə siz Tudeysiniz. Firqəçi 32 ildir bunlar. Bir dana iş görməyiblər milli hərəkətdə. Bir dana meydanı işdə hərəkət eləm. Niyə? Çünki bunlar milli hərəkət adamı deyirlər. Bunların milli hərəkəti elə 21-i Azərdə, 26-i Azərdə kitabları yandırandan sonra ölübdür. Ölüb gedib, indi bir seriləri tapılıblar, deyirlər, ölüləri istəyirlər, dirildələr. Qardaşım, gedin iş uza. Ömrünüzün axırında bir ayağız qəbirdə, siz 75 ildə bir dənə təvəllüd eləyənməyibsiniz milliyyətçi. Hamısını göndəribsiniz fədailərin, xərqin, Hizb-i Tudənin içinə. İndi bir yol gəlirsiniz, iddia eləyirsiniz ki, istəyirik ki, biz bu köhnə zadı dirildək. Diriltmək olmaz. Nə tənha Firqey Demokratı, bəlkə Firqey Demokratı xiyabani də diriltmək olmaz. Qiyam-ı Məşrutiyyə də diriltmək olmaz. Onlar gedib tarixə milli hərəkətçilərin özlərinin adları var, teoriləri vardı. Əgər siz istəyirsiniz milli hərəkətçi olasınız, gərək gələsiniz, qoşulasınız bu təzə teoriya. Köhnə teori xiyabani ilə, teori pişəvəri ilə, teori Səttarxan ilə milli hərəkət getməz. Onlar təcrübəyi tarixidirlər, özü də şikəs xordadırlar. Niyə? Çünki bunların Rusiyaya vabəstəlikləri ki, heç kim gizlədə bilməz. Ki, Ruslar və Tudeylər nə qədər xiyanət eləyiblər bu Azərbaycanın hərəkətində. Mən nə qədər danışsam, yəni saatlar danışa bilirlər. Bu da firqənin barəsində, amma biz firqəçilərə hörmətimiz var. Onlar böyük işlər görüblər, böyük milli hükümət yaradıblar, Allah rəhmət eləsin ölənlərinə, qalanlarına da ömür versin. Amma gəlib vilayət fəqihliyi eləməsindən milli hərəkətə. Bugünkü milli hərəkət 32 ilə qabaq yaranıb, pillə-pillə təcrübələrlə gəlib bu yana. Özünün teorisi vardır. Bizə köhnə teorini ötürməsindən qabaq. Hövsələləri yoxdur, oxuya, o özlərinə mərbuddur. Əgər oxuya bilməyiblər,
gəlsinlər, oxusunlar. Tamam, bizim təşkilatların əsasnaməsi, məramnaməsi var. Onları da oxuya bilmirlər. Məni Həqirin gəstində məqalələrini oxusunlar. Mənim çıxışlarımı qulaq asınlar. 32 ildə mən öz təcrübəmdən deyirəm bunları. Gəlsinlər teorilərin. Gəlsinlər mənlə münazirəyə. Mən teorini A-dən Z-yə can bunlara deyim. Bunlar deyirlər ki, bizə vilayət fəqihliyi eləyə bilərlər. Bu ömrünün axır günlərində olur. Bu da hörmətli firqəçilərin adından, bəli, biz təcrübələrdən istifadə edərik. Amma köhnə teoriləri təzədən diriltməyə bizim millətimizin zamanı yoxdur. Ümit bəy, çox təşəkkür edirəm. Çox sağ olun. Mən istərdim suallarımın qalanın bir davamını sizdən soruşam və fikrinizi maraqlanıb bilək. 57 inqilabında nədən Azərbaycan meydanı faslara buraxıldı? Və əlbəttə birlikdə istərdim xalq-ı müsəlman hərəkatının yenilməsi əsl dəlilin nədən görürsünüz, yaşayasınız? Bu inqilabı 57-yə işarə elədik ki, biz niyə orada Azərbaycanlı olaraq yəni meydanı verdik faslara? Onun böyük dəlili odur ki, Azərbaycan millətində milli düşüncənin boşluğu idi. Yəni mən o zaman özüm 17 yaşım var idi. 16-17 yaşımda inqilab ərəfəsində qəşəng təqib eləyirdim bunları. 58-də də hüzurum vardı Xalq-ı Müsəlmanda hərəkatında. O zaman yəni bizi o qədər asimilə eləmişdilər ki, biz əslən özümüzü atça qalmış keç Azərbaycanlı da bilmirdik. Azərbaycanın içində olanda da. Elə məsələn bizdən xəbər alanda biz deyirdik ki, elə, məsələn Bostanovalıyam, Təbrizliyam, Mərəddiyam. Azərbaycanlı fikirən bizim ağzımıza Azərbaycan kəlməsi şah zamanı. İldə bir dəfə ya iki dəfə şayət gəliydi. İndi ilə müqayisə eləmək olmaz onu. Bugünkü milli şuur, bugünkü milli şuurun 50% inqilab 57-də olsaydı ha, Tehranın radio televizyonunda bir dənə sən fars tapanmazdın. Gəl orada mikrofon, yəni ala əlinə orada farsı danışa. Gedərdik, alardıq əlimizə. Amma o his yox idi, o şuur yox idi. Milli düşüncə əslən beynindən aparmışdılar bizdə. Biz öz tariximizi bilmirdik ondan. Öz tariximizdən bizə nifrət yaratmışdılar. Türk-i Qacarların hətta əksini orada salmaqda əksindən dəxalət təsərrüf eləmişdə bunların əkslərin nə çirkin görsədildi də bizə. Məsələn, Müzəffərəddin Şahın əhsin, Fətəli Şahın əhsin, elə görsədil, elə bilər, bunlar Amazondan gəliblər. Yəni, biz bunları hətta təsvirlərinlə doğru bizə göstərmirlər. Hətta qala tarixin. Ona görə, yəni, birinci dəlili ora gedir. İkinci dəlili də elə o Firqey Demokratın dağılmağındadır ki, Hizb-i Tuğda bunları dağıtdı. Dağıdandan sonra o solçular ki, təkətükçü qalmışdı Firqey Demokratdan, o dövrən adamından. O dövrən adamından qalan nəinki hizbi adamlar. Onlar ki, millətçi idilər, o birilli hükuməti görmüşdülər, müstəqilliyin dadmışdılar dadın. Onlar istəyirlər bir yerə qoşulur. Bir yer tapılmırdı. Getmişdilər, girmişdilər bu komünist qruplara. Məzhəblər də getmişdi, girmişdi mücahid qruplara. Onların da sərkərdələri panranist idilər. Onlar da bunları çevirmişdi, eləmişdilər panranistmə. Ki, bəli, biz İranı azad eləsək bu rejimdən, nə olar? Azərbaycanın da bu balaca bir sitəmi milli olub bunlara. Balaca ha. Balaca eləb ki, məsələn, əlun üstü dızılıbdır. Onu da bir təsvizat yapışdıraraq düzələr. Bunları yəni bu cür razı salmışdılar öz qruplarında.
rekrut eləmiş, yani cəzb eləmiş. Bu qrupların da bir dana kifir siyaseti vardı. Özlerine adam cəzb eləmək üçün gedirdilər, axtarırdılar, görürlər ki, kim məsələn biyasını milliyyətçilikdən zaddan danışır filan. Bunların hissi millisi var. Onları cəzb edirdilər öz qruplarını bu sitəmi milli sözüyünə. O cürünü gətirirdi içəri, içəri gətirəndən sonra Stalinin kitablarını qoyurdular bunların qabağına. Leninin manifestin. Moskovada yağış yağanda bunlar Təbrizdə çətir götürürdülər başlarına. Ona görə bunlar ki, bu cəvanlar ki, yetişmiş idilər inqilabın əvvəlində, bunlar inqilabdan qabaq şeyibdə düşüblər ziddana. Ələn çoxları da gəlirlər, danışırlar Günas TV-də, o yan bu yanda müsahib eləyirlər, AN TV-də, ondan ruznamələrdə yazırlar filan, deyirlər biz zindandaydık da aşağı zaman. Heç bunlardan xəbər alan yox, siz nəyə düşmüşdür zindan o zaman? Niyə düşmüşdür? İstalinin kitabını tutmuşdular bunda. Evini axtarmışdır, görmüşdür, bir dənə İstalinin kitabı var. Aparmışlar, salmışlar zindana. Zindanda gedib, tu deyilənlə də olubdur, həmsillul, orada da bir yaçına özgəşib, gecə 24 saati ya İstalin deyib, zindanına yatırmışlar bunlar. Bunlar milliyyətçilikdən ötürü düşmüyüblər ki, zindana. Azərbaycan milliyyəti. Sonra zindandan çıxandan sonra bunlar, salı 57-də 3 ay piruzluğu qalanda bunlar hamısı zindandan çıxdılar. Bunlar zindandan çıxanda Azərbaycançı dərdilər ki, bunlar zindandan çıxanda paniranist idilər. Musa Xiyabanı zindandan çıxanda mən Təbrizdə idim onda. Təbrizdə idim, yol bu Tehrandan ki gəlirdi, maşınla gəlmişdi. Bostanovyacan mücahidlər getmişdilər Tezada, Peşvazına. Sonra mən özüm üçün Bostanalıyam, Bostanalılardan, uşaqlardan eşitdim. Dedilər, olan bura dolu idi. Mən Təbrizdə idim. Sonra axşam çaçıb gəldi xiyabanıza da, Təbrizə, Danışqağa Təbrizə. Biz getdik Danışqağa Təbrizə. Danışqağa Təbrizdə iki kəlmə türkü danışdı. Dedi ki, mən məzrət istəyirəm, gərək mən farsı danışam. İki kəlməsini türkü danışdı. Məzrət istəyirəm, gərək farsı danışam. Qutardı, başladı farsı danışdı. Niyə? Çünki bu adam paniranist idi xiyabanı. Zindana düşmüşdü, türkçülükdən ötürü düşməmişdi, Azərbaycandan ötürü düşməmiş. Bunlar yəni hamısı bu cürdürlər. Ona görə o mübariz adamlar ki, Azərbaycanlı idilər inqilabın əvvəlində gedib yəni Azərbaycana bir iş görə bilmədilər. Xalq müsəlmanı da əsli dəlidin dedim ki, onun saxtarı və Ayətullah şəriət mədarının mötədil olmağı və Həsən şəriət mədarının xəyanətləri ki, tüm paniranist idi və o axırın ləhzəyi bezənqahda qoymadı Ayə şəriət mədarını gətirələ Təbrizə. Təbrizə gətirsəydilər, Nevzət şəriət mədarı şikəs yeməzdi. O şikəsində bizə çox pis təsir oldu, biz cəvanlara. İndi o hərəkətdə olmayanlar ehsas eləmirlər. Adam hərəkətdə olandan sonra şikəs yəndə əcib bir haləti vardı. Mən şəxsən özüm sonra bir il sonra da getdim, Ayə şəriət mədarını gördüm qumda, sal 59-da, Ruzi Beysətdə. Çünki mən 59-da Tehranda dərs oxuyardım. Yol, bir daha sərəflı dostum vardı, o məni apardı. Yol, orada getdi Ayə şəriət mədarını da. Görüşdük, yəni xüsusi görüşmədir, orada həlqə vurmuşdular dövrəsinə. Biz də o həlqənin dalısında otduq, biyatçına qulaq astıq. Şəriət mədarı özü də orada telefonu farsı danışırdı. Ona zəng eləyənlər, o gələnlərlə də hərdən türkü danışırdı. O, yəni həsrin əvvəllərində idi. Yəni, o kodetadan qabağıdı. Kodetaya görə ki, sonra həsr-i şədid elədilər, ondan qabağıdır. Bəni səs zamanı idi. Bəni səs zamanı mən getdim, gördüm. Yəni, bu yəni, faciə idi. Xəlq-i müsəlmanın şəsiməyi biz cəvanlara o zaman. Çox sağ olun, dəyərli ustadımız, əziz, hörmətli Ümid
düzgün cənabları. Bəy, icazəsinlə düzdür ki, daha çox fərqli bir sual istərdim. Yenə də bir məhsərizdən soruşub maraqlanam fikrizi. Bugünkü Milli Hərəkat nə zaman başlayıb və bugünkü Milli Hərəkatın fərqi qabaqki hərəkatlardan nədir? Çox sağ olun, yaşayasınız. Bugünkü hərəkatın başlanmasının qabaqda dediyim, yəni Cəng İran Əraqdan sonra ki bir aram bir fəza yaranmışdı. O günlərdən başladı və hərəkət də deyəndə birinci indi modern dünyada danışcuyu hərəkətdən başlayır. Yəni birinci də danışqa Tehran və Təbrizdən bu hərəkət başlandı. Yəni mən özüm qabaqda dedim şahidi idim yəni. Ki Xalq-ı Müsəlman hərəkatından sonra ki biz Sikuna getmişdik. Mən birinci dəfə orada bir hərəkət gördüm. Danışqa mən təzə varid olmuşdum. 1-2 ildir. Gördüm ki orada bir cəmiyyət təşkil olub. Ki cəmiyyət-i danışçıyanı danışqah Tehran hələ onda o cür elan mövcudiyyət aşkar eləməmişdilər. Ki sonra web saytı zatvırdılar. Yol, bunlar konsert zat qoyurdular, ondan şəbi şeir qoyurdular. Ki mən özüm konsertinin birinin şahidi idim ki Talar Mulevi danışqah milli Şimdi Behişti deyirlər, Tehran'da. Orada iki günlük konsert koymuşdular. Tehran'da birinci dəfə İran'da Cəngidən sonra konserti azad eləmişdilər. Şəcəriyanın bu şəhrəm naziri Talar Udaşdə konsert koyandan sonra bir ay sonra edib ki, şeyrəm, Danışqah Millidə koydular və Təbrizdən rəhmətli Əli Səliminin də quruhu orkestri gəlmişdi ora. Orada çox münəzzəm bir dənə Urpaya şəkildə bir dənə konsert qoydular. Əlbəttə çox müqamət musiqisi sünnəti musiqi Azərbaycanıdı. Sonra ikinci gün ki mən orada idim, ikinci günü o qədər şuar verdilər, aşıqlar, aşıqlar. Aşıqları da biraz qoydular, gəldi. Çünki birinci cələsədə aşıqların bərnaməsinin ittilaat qoymamışdı İzrailiyələ. Xülasə son gündə o da biyatçına qoydular. Çox yəni modern surətdə getdi. Yəni orada yəni milliyyətçilər oradan yəni bu hərəkəti başladılar. Cəngdən elə bir ay, iki ay sonra idi onda. Ki bu konsert olurdu, elə onda da fikirim Ordu 5 ay idi. Yadımda da hətta ay. Mənzur odur ki, milli hərəkət savaşdan sonra başlanıb, fərqi nədir? Bu milli hərəkətin, yeni milli hərəkətin fərqi o birisilərdən budur ki, yeni milli hərəkət özü müstəqil yaranıbdı, bir şəxsin tərəfindən yaranmayıb və davamlı da gedir. Özü də bu milli hərəkət demokratik və tipki qanun əsası daxili məmləkət istəklərin ortaya qoyubdu. Yəni başlanıcıqda birinci 10 ildə İkinci 10 ildə qanun əsası Cümhur İslamı da hər nə mənə həq veriblər, onları istəyir. İndi üçüncü 10 ildə biyatcana bu mütalibatın dərinləşdiribdir və o mütalibatı əsliyə gəlib çatıbdır. Yəni biz əvvəl günü gəlib deyə bilməlidir ki, biz istiqlaliyyəti alsaq, elə bizim çıxış yolumuz budur. Çünki onda millətin hazırlığı yoxdur bu sözlərə. Millətin hazırlığı var ki, bizim dilimizi azad eləsinlər. Hətta danışçıların hazırlığı bu həddə idi.
Onu öyle muadileleri bir halleliyle gedesen qabağa. Muadile biri hallelememiş, muadile üçe getmeyi olmaz. Biz indi 3 tane 10 ili kurtarmışıq, 4. 10 içindeyik. Onu öyle məncə 4. ilde biz son sözümüzü demeliyik ve deyirik de ki faşizminin kulaklarında kar eləmişik ve lərziyə salmışıq. Bu milli hərəkətin özelliği qabaqçılardan budur ki, bu milli hərəkət müxtəlif mərhələlərdə piriz olub, müxtəlif mərhələlərdə biyatca geri çəkilib, amma şikəs yemeyibdir. Devamlı gedir qabağa. Yani evde gedib oturmaq yoxdur. Gəlirlər, məsələn, Babək qurultayın, bunlar 30 min nəfər neyru tökülürlər, qadağan edirlər, qoymurlar, qoymayandan sonra deyirlər ki, şikəs verdik, bunlar gedib ölənin oturacaqlar. Xeyr, ayrı mənfəz tapır millət, gəlir sözünü deyir, getdi xiyabanlara, təzahürat elədi. Təzahürat elədi, sonra getdi, bir xordat yarattı. Bir xordat qiyamı Azərbaycan Milli Hərəkətin deyə bilirəm ki 10 il 20 il attı qabağa. Sonra bir xordatdan sonra gəldi traktor sazının temi gəldi Lici Bərtərə. Traktor sazının bəstlərindən istifadə elədi və Milli Hərəkəti daha da gücləndirdi. Və hətta böyük-böyük də şuarları, axırın sözlərimizdə biz orada deyə bildik. Yəni 80 min, 100 min, 120 min nəfərin içində plakat qalxızdılar. South Azərbaycan is not İran. Güney Azərbaycan İran deyər. Ya Yugoslavi, ya Çikoslovakiya. Hop, bu şuarları hansı milli hərəkət qabaqda deyə bilibdi? Fəqət bu yeni milli hərəkət. Yeni milli hərəkət özde bu şuarı deyib gedib evində yatmır ki, devamını aparır. 32 ildir devamını gedir ve bu mübarizə heç vaxt şikəs yemeyecektir. Ta piruzluğa kadar bu mübarizə gündemde kalacak ve biz qullanın başına çatmayınca, milletimizi azad edib, dövlətçiliyimizi qurmayınca, istiqlalımızı elan etmeyincə evde oturmayacağız. Budur ki, bu milli hərəkət qabaqçı milli hərəkətlərdən fərqlidir. Niye? Çünkü bir dövlətə vabəstə dəyir, bir quruha, bir cinaha vabəstə dəyir, bir şəxsə de vabəstə dəyir. Hörmətli, dəyərli, əziz ustadımız, Ümid Düzgün cənabları, sizdən minnətdarıq və demək olar ki, mən sonuncu sualımı icazəsinə sizə söyləmək istəyirəm. Kürt məsələsi və ərazi iddialarına görə sizin nəzəriniz və baxışlarınızı bilmək istəyirik. Milli hərəkətin seçkilərə qarşı baxışınız necədir və necə olmalıdır bu seçkilər demək olar ki, necə keçirməlidir? Yaşayasınız, var olun, minnətdaram, çox sağ olun deyirəm. Çox sağ olun ki, bu gözəl konferansı apardınız. Əzizlər və hörmətli digər dostlarımız, mütləq ki, suallarınız, fikirləriniz varsa, əsirgəmədən buyura bilərsiniz. Var olun, minnətdaram. Buyurun bəy. Çox təşəkkür edirəm İlqar bəy. Bu Kürt məsələsinin haqqında mənim çoxlu çıxışlarım olub. Başım şül gəldi araya, hər halda. Kürt məsələsinin haqqında qabaqlar danışmışam. Bəli, bunu istəyirəm yetirəm ki, Kürt məsələsində cəhət diqqətli olaq. Çünkü Kürt milləti ilə bu Kürt qruplarının fərqi vardı. Kürt milləti də bizim kimi zülm altında yaşayıblar. Elə bu geçen dediğimiz yüzyılda. Və biz vaqiyyətdə bir cəmidik.
Amma bu çürt qrupları nadançılıq eləyirlər, gəlirlər iddiayı ərzə eləyirlər və bir seri nətəraz işlər görürlər və bizim milləti, iki millətin arasında ixtilaflar yaradırlar və faşizminin və dünya güclərinin maşası olurlar. Bu da bizi nigaran eləyir. Ondan sonra yəni biz hazır ihbularına oturaq danışaq, müzakirə eləyək. Bəli, o zaman ki, bunlar əsləhələrin qoyala yerə bizim yəni üzümüzə əsləhələrini tutmayalar, rejimin üstünə tutalar, rejimlə alış-verişə girməyələr, qudrətay xarici ilə alış-verişə girməyələr və iddialarından əl çəkələr, sonra gələrlər müzakirəyə. Qeyri bu surətdə bir dənə Azərbaycanı gedə bularla bu şəraitdə müzakirəyə xaindir. Yəni bunun bərabər gərdi yoxdur. Yəni xain də bundan artıq nə olar? Bir dənə terroristlə sən gedəsən, oturasan müzakirəyə. Özdə Azərbaycanın adına ki, heç kim sənə nümayəndəlik verməyib, gizlicə orada. Gedəsən bunların, məsələn, rejimlə bunlar müzakirədədirlər, sən də onlarda sən də kütlərə maş olasan orada. Çox gülünc bir şeydir. Hər halda bu seçkilər haqda da indi nəzərimi deyərəm. Seçkilər haqda bilirsən, təhrim məsələsi ya iştirak məsələsi. Bəzi adamlar gəlirlər, bətər təhrimlə danışırlar. Elə ki, məsələn, atom kəşf edirlər. Qardaşım, təhrim demək ən asan bir işdir. Yəni, sən bir iş görməyəcəksin. Yəni, oturarsan evdə, getməyəcəksin rəy vermək. Təhrim də var. Bu təhrimi biz, yəni, 1358-də nəinki evdə oturmaqla, biz yumruqla xiyabanlarda demişik. Demişik, əmmamədən şah olmaz, olsa da bir şey olmaz. O, demişik bunu. Ondan maddə 110-u biz istəmirik vəssalam. Ondan biz bu rejimə yox demişik, təhrim eləmişik o gündən. Yəni ürəkdə yəni millətimiz bu rejimi qoyub kənara. Çünki bu rejim yəni o zaman millətimiz belə siyasi də olmasaydı, hətta bəlkə məzhəbi idi, bu gündən çox məzhəbi idi. Bu rejim o qədər viqahəti vardı ki, gəldi Ayətullah şəriət mədarı ki, bilər bilməz millətimizin yəni məhəbbəti var idi, məzhəbi olaraq, dini olaraq. Gəldi onun nəmazmələrdə Allah-u Ekber şuvarranın da Mərcbəri Amerikadan sonra dedi, şəriət mədarı şeytan. Özləri şeytanların ən başında oturanlarıdır şeytanların. Gəldi bu məzlum adam ki, bir dənə əziz ayaqsız kimin bir müştəyiz sayılırdı, mötədil müştəyiz sayılırdı. Fəqət bir dənə inqilabi işçi şəriət mədarı ömründə görüb, maddə 110-la müxalifət edib. Ondan sonra bu bir dənə sazışkar, mötədil, bir dənə qeyri-siyasi bir dənə adamıdır. Bu cür gəldi onu nəmazümələrdə təhqir elədilər. Onu təhqir eləmirdilər ki, millət Azərbaycanı təhqir elədilər. O gündən, yəni millət Azərbaycan, türk milləti bu fas rejimini ürəklərində yəni təhrim eləyibdi. Sonra fiziki olaraq bəzi intixabatlarına da girməyi, onlar bilsən suvəri bir şeydirlər. Bildim, biri təhdid üçün şinasnamədə möhür olmasa gərək edə, biri qonşusuna görə gedib, biri rəqabəti məhəlli tayfəsinə görə gedib. Bunlar da özümüz bilirik. Yəni, təhrim demək ən sadə bir şey. Amma dedim nə, biz təhrimi yumruqla o zaman eləmişik, qanla vermişik, qan verənlərimiz, ölənlərimiz olub, edam elənlər. Edam eləyib də şəriət mədarı zamanı bizim rəhbərlərimiz. Yəni, bir böyük bir işdə, yəni iftixarla gəlsən, zipiyə getməkdir. Zipiyə getmək odur ki, sən bu mövqeyyətləri səncə eləyəsən, görəsən ki, çıxarın nə mənədir bu işlərdə. Biz deyirik ki, 32 təcrübədən sonra deyirik ki, milli hərəkətimizə səlahdır ki, kullan təhrim eləyə, fəqət iki dənə nüqtədə ki, həssasdır onlardan sonra.
O da harada sulduzunan urmiyadı. Mesela talişte yok, astarada yok. Onlarda bu hassasiyet yoktu. Sizin orada mübarizeyi müsellahana bizim aleyhimize ki yetmiş. Ama bu iç şehirde bizim aleyhimize müsellahane mübarizah ve iddiayı erziye aşkar gedir televizyonlarında, hizbilerinin meramnamelerinde, ittilayelerinde. Ona göre biz tahrim edirik bunları. Kullen serasarı Azerbaycan'da, ama bu iç şehirde deyirik ki, neyinki təşviq edirik millete gedora, elə hamı gedora rəy tökək, bu rəydən elə biz isteyen çıxacaq. Orada biz isteyen adam yok. Bunlar hamısı rejimin adamlarıdırlar. Ama o məcmuada ki gəlirlər bunlar, suxanranlıq eləyirlər, danışırlar, yığışırlar bir yerə. Milliyyətçilərimiz gəlir gedirlər orada, nüfuz eləyirlər. O qoftumanı dəyişər orada. Qoftumanı milliyyət öyrələr. Bunları sorgu suala çəkələr, bunları milliyyətçi sözləri bunların ağzından çıxardılar. Eşiyə. Ki orada rejim görə ki milliyyətçilərin hüzuru var. Meydanı hərəkət buna deyirlər. Yəni meydanda olalar. Meydanı boş qoysalar, manqutlar, hizbullahilər, falancılar orada deyəcəklər, Azərbaycan İslam torpağıdır. Ondan sonra Xümeyni rəhbərdir, Xamenei belədir, filandır, behmandır. Qoftuman yanı olacaqdır onların əlində. Fasfaşizminin elementlərinin əlində. O tərəfdə də kütlərin nümayəndəsi var. Kütlərin zahirdə də təhrim edib, batında onlar, biz bilirik ki, müstəqim iştirakları var. Geçən nəyədə 3 milyon dolar pul qoymuşdular təbliğata. Bunlar gəlib pul qoyacaqlar, karnaval yaradacaqlar Sulduzun xiyabanında, Urmiyan meydanlarında. Onu öyrə gərək biz qoymayaq onların karnavalı ola orada. Karnavalın qabağında bizim də karnavalımız ola, hüzurumuz ola, meydanı onlar yani oturala yerlerinde. Üçüncü illət də odur ki, bunlar çıxsala kütlər, əz nəzəri qanunu beynəlmilər, sonra İran dağılandan sonra biz miz müzakirəyə gedəndə bunlar da onu sənədi, bizim sənədimiz çoxdur ha, ki kütlər ora mühacirdilər. Əraqdan üç dəhə kütləvi mühacirət eləyiblər. Bəli, onlar da sənəd gətirəcəklər, deyəcəklər, biz bura mühacirdə olsaq, bizim bugünkü nəslimiz ki, Urmiyalıdırlar, Sulduzludurlar. Burada əksəriyyətləri vardı. Burada olmasaydı bu nümayəndələr olmazdı. Onda sazmanı millərlə gətirib bunu təşrih eləmiyorum. Vəxt olmur ki, 5 dəqiqədə. Deyəsən, baba, burada rəy verən Sulduzda 30 min nəfər olub. 30 min nəfərdən də buna rəy verən bu adama 6 min nəfər olubdur. 6 min nəfər küt civarıdır orada. Elə hamısı buna rəy veriblər. Onlar ki, sahibi rəy idilər. Ama bizim Azerbaycanlılar 100 min nəfərdilər, bunlar təhrim eləmişdilər. Bunlar üçün gəlməyiblər əyə, bu 6 min nəfər bərəndə olub orada. İndi gəl bir yol bunu Sazman Milal'ın tərəfini, sən tozih ver onda. Məsələn, 5 ildən sonra, 10 ildən sonra. Bu, yani bizə ziyandır. Orada bunlar mədrəş sənədindən görsədəcəklər ki, bizim Sulduzdan, Urmiyadan belə nümayəndəmiz olub. Müxtəlif illərdə buranın əksəriyyəti bizim idi, burada bu torpaq da bizimdir. Bu da axır dəlil. Da bundan axırda adam nə cür desin bu müadiləni? Biz deyirik bu müadilə bir məsulü, iki məsulü, üç məsulü. Qardaşım, bəzi adamların kəşişi yoxdur da, oturubdur klasda, riyazi klasında, hesab kitab klasında. Məğzi da bundan artıq işləmir. Sən ona nə qədər tozuq versin, bu həll eləyəmir bu müadiləni. Mənim sözüm o deyir ki, o məsələn məğzi yetirmir, o pis adamdır, ya o cicdir, ya o filandır, behmandır. O da elə bizim kimin Azərbaycançıdır, filandır, behmandır, o da bizim həm klasımızdır, o da qəbul olacaq, gedəcək, diplom olacaq. Amma hər kəs yerə öz vəzninə görə danışa. Bu bizim milli hərəkətdə əcib qərib bir dana fenomenan olubdur. Tərəf vəznin bilmir, gəlir yekə-yekə sözlərdən. Qardaş, madili biri həll eləyibsən, ikincisini həll eləyəmsən, üçüncüsünə geçmək. Qoy o adamlar ki, təcrübələri var, onlar gəlsinlər də, onu da həll eləsinlər. Mənlə bu qədər bu sual haqqında sağ olun, var olun. Dostlar, siz hamımızdan təşəkkür edirəm. Məxsusən Ədvin bəydən ki, çox zəhmət çəkdilər. İlqar bəy, sağ olun, var olun.
Bilirəm suallar çoxdur, orada da çox gecdir daxildə, cəmaatımız gəhcədə yata, tüm mənə burada günüzdür, hər halda mən bu suallar ki vardı, dostlar mənim öz adıma bu kanalda göndərsələr, mən fayl soğutu ilə cevap veririm. Elə qalar burada bu Güney Azərbaycan Səsi kanalında. Sonra yani xahiş edəcəyim Üzgür bəydən ki bunların hamısını bir yerdə toplayıb və bir dana yani video tutub da bunları neyə cəmaatımıza yetirə ki başqa cəmaatımız da yani mənim görüşlərimlə tanış olalım. Bir daha təbrik edirəm yeni ili və böyük zəfərlər arzu edirəm Güney Azərbaycan millətinə və bütün Azərbaycan milləti və dünya türklərinə. Sağ olun, var olun. Aziz hörmətli Ümit Düzgün bəy, çox sağ olun. Minnətdaram sizdən. Yaşayasız, var olun. Təşəkkür edirəm öz növbəmdə. Biz də sizə yeni ili münasibətilə, biz də sizə təbrikləyirik. Ümid edirik ki, bu ildə sizin üçün və başqa burada qruplaşlarımız və bütün dostlar və hamı üçün gözəl bir il olsun, uğurlu, bərəkətli il olsun. Beləliklə, konfransımız sona çatdı. Sizdən də çox təşəkkür edirik. Çox sağ olun ki, bu gözəl konfransı apardınız. Minnətdarıq sizdən, dəyərli ustadımız Ümid Düzgün cənabları. Əziz dostlarımız, Ümid bəyin buyurduqları kimi, nə sorğu suallarınız olsa, dedikleri kimi, bu şəklindəki buyurdular. Siz burada paylaşabilirsiniz və mütləq ki Ümit bəydən suallarınızı maraqlanıb və fikirlərin öyrənə bilərsiniz. Yenə də təşəkkür edirəm. Çox sağ olun. Yaşayasınız. Gecəniz xeyrə. Var olun. Selamlar bütün yoldaşlara ve grupta olanlara ve indi ve her zamanki bizim sesimizi eşitirler ve eşitecekler. İlgar Bey, sizden çok teşekkür ederim. Bu güzel konferans apardınız. Düzgün Bey'den de çok teşekkür ederim ki, değerli vaxtlarını koydular ve geldiler. Değerli görüşlerini bize ve bütün grupta olanlara ve milletimize paylaştılar. Mən Sayın Düzgün Bey'in bütün bu danışığına qulaq astım. Çox gözəl idi. Ancaq mənim sözüm biraz sana haşiyə və əxlaqi məsailə görə olacaqdı. İstirdim Sayın Düzgün Bey'den soruşam ki, biz rəy verən də bilirsiniz ki, biz yox, rəy verməyən də biz yox. Təhrim eləyən də biz yox, təhrim etməyən də biz yox. İndi bunların ikisindən biri. Aya bir-birlərinə, düşüncələrinə görə gərək ağır-ağır yaman deyələ, yoxsa yox. Ya bir nəfər ki, milli hərəkətimizdə ruhanidir və ya ruhani libasındadır. Aya o ruhani olduğuna görə gərək biz ona kifir-kifir yaman deyək ya nəmənə? Bu məsələyə görə istirdim Sayın Düzgün bəy öz görüşlərini bildirsinlər. Sağ olasınız. Çox təşəkkür edirəm Üzgür bəy. Çox çətin sual soruşdunuz. Bu yani mənim səlahiyyətimdə dəyər şayət bunu təxəssüsü cavab verəm. Amma öz nəzərimi sizə deyə bilirəm. Şəxsi nəzərim budur ki, biz Azərbaycanlı olaraq yani bir adət-ənənəmiz var, kültürümüz var. Yani her hərəkətimizdə onu da riayət eləməliyik. Təəssüflə bir sər insanlarımız vardı faşizminin sisteminde ve idarəçiliyində ve alınmış pərvərişinin təlim tərbiyətində böyüyüblər ve böyümüşük. Bizim davranışlarımız yani fars mərkəzli davranış olur. Həm siyasi arenada, həm də cahən bu ictimai ve fərhənci normal bir davranışlar ki vardı, adət, ənənələr. Yani
karışıptı bu Fasların metotlarıyla. Biz yani şahsi olarak şöyle her sahada bu Fasların kültürlerinden, siyasi kültürlerinden, istimai, edebi, her bir kültüründen biz yine uzak çizek. Aslında diye olan kültürleri de yaxşı da olsa özlerine yaxşı. Biz gerek onlardan uzak çizek. Çünkü ne kadar biz onlarla yakın geçsek, rəftarımızda, mənişimizdə, yani bizim milletimizin ziyanına tamam olacaktı. Fikir edirəm ki, bu ağır davranışlar biyatını bu nəhlələrdən bizə axınır. Bu pərxaş şərif bizim kültürümüzdə yani mən az görmüşəm. Mən özüm Tehran'da da yaşamışam. Tehran'da elə mənim birinci təəccübüm odur ki, bunlar niye çok gəliz bir-birlərinə yaman deyirlər. Birinci, yani mənim surprise'ım Salı 59'da, 1359'da, İngilab'dan bir il sonra ki mən ona getmişdim, əvvəlin dəfə, dəbristanın axır dövrələni bu. Əvvəlin, zaten mənim sualım bu. Ona görə biz yerə öz kültürümüzle, saygıyla birimizle yanaşa, bizim de kültürümüzde pis şeyler var. Bəli, bu cür davranışlar yani bu hədddə yoxdur. Ruhaniyə gələndə, ruhani pis de ola, yaxşı da ola, bizim kültürümüzdə bir tane hörmət vardı. Hörmət vardı. Elan mesela danışığımda da dedim, bizim elan komünistimiz, Allahsızımız da zad olsa, dedesi ölse, nenesi ölse, mecburdu gede bir tane ruhani çağıra. Hacı buyur gel mənim ölüme namaz kıl. Ondan sonra buyur gel mənim kızıma kəbin kəs. Bunlar bizim kültürümüzün bir parçasıdır. Yani sen diyebilmezsen ki, o mənim bu malladan zəhləm gelir. Aslında bu cevap mənim dedemin namazını kılmasın. Mən bu namazı verəcəyim bir tane çoban kılar. Sen bunu eləyebilmezsen ki, heç bir tane usta danışqaya da getirip orada senden o namaz kıldıramazsın. Ona göre bu bizim kültürümüzdədir ki, malla pis de olsa, biz onun pisliğini örtərik məhəllimizdə, ehtiram edərik, deyərik, buyurun yuxarı. Bu bir tane kültürdür. İndi sen dene bu minilli kültürü biz gerek büyünlüğe deyir. Kardeş, milli hərəkətdə bu bizim vəzifəmizdə. Biz dini düzəldək. Biz demokrasını şükufa verək. Biz dünyanı ədalət qazandıraq. Ondan ədli əli yaradaq. Ədli Stalin yaradaq burada. Bunlar bizim vəzifəmizdə. Bizim milli hərəkətdə vəzifəmiz, güvərimiz budur ki, bu milletimizi zindandan çıxardaq, azad eləyək. İndi bu zindanın qapılarını sındıran malla olur olsun, komünist olur olsun, ateist olur, ya müsəlman olur, ya demokrat olur olsun. Bu zindanı Təbrizin, bu zindanı İranın duvarlarını sındırmalıyıq. Milləti Türk Azərbaycanı azad eləməliyik. Öz müvəqqəti dövlətimizi qurmalıyıq. Sonra da rəycilik edib və sabit dövlətimizi qurub istiqlalımızı eləməliyik. Müstəqil olandan sonra öz haqlarımızı biz özümüz alırıq. Mallanın da yerin təyin edərik, ummanın da yerin təyin edərik. Ondan savadlığın da yeri təyin olar, savadsızın da, karıcərin də, bazarın da. Hərə öz yerində, öz yerini tapar, məmləkət gedər qabağa. Bu yani da elə bir şey deyir ki, adam bunu tərcümə eləyə təzədən. Bunlar ibtidai bir şeylərdir. Ona görə mən təmkin istəyirəm tamam milliyyətçilərdən. Bu balaca ixtilafları böyütməyələr. Mən bu Telegramda da gördüm. Çox dərin milliyyətçilərimiz, zəhmətkeş milliyyətçilərimiz var. Küsüblə, gediblə, giriblə, hətta İttilaat kanalında. Elan biri mənə göndərmiş, gördüm ki, İttilaat kanalında gedib danışıbdır. Danışıb cileyli eləyibdir, məsələn, bu kanalda. Bəli, bu kanal nə qədər də pis olsa, hətta gəl burada müxtəlif adamlar gəlir, danışır,
Biz tanıyırıq ki, ürəklər yanır milli hərəkətə. Bəli, o kanal da bəllidir da, çarraqda duran bir dənə fahişe, siyasi lazım nədir ki, onun dizinəcən şalvarı yuxarı ola, ya lap yuxarıyacan ola, ya hər bir şey eşikdə ola bildin. Ona deyərlər fahişe, siyasi fərqi yoxdur. İndi o deyir ki, mən beləyəm, eləyəm. Da o məlumdur, baba, sən tablosan da, sən durubsan çarraqda. İndi kanal açıbsan, sən bir dənə zindani siyasiyə, ki əlan zindandadır, 15 il zindan çəkiblər, ona həml eləyirsən. Bir mübariz, fəal-i milli ki, Həsən Dəmirçidir, rəhmətə gedibdir, bunu da şəhid eləyibdir bəlkə də. Ona tohin eləyirsən. Ondan sonra bu cür davranışları eləyirsiniz. Sonra da gəlirsiniz, özü yusuz, yarpız üstə qoyursuz, deyirsiniz, biz milliyyətçiyik. Rəhbəriyyət təyin eləyirsiniz, xətt nişan verirsiniz. Qardaşım, siz çarraqda duran o fahişe siyasilərsiniz ki, ittilata satılıbsınız. Sizləri biz tanıyırıq da. Bu, yəni, mətləbin əslidir. Ona görə bizim milliyyətçilərimiz ki, vardılar cüz-cüz atlarda çox əsəblənməyələr gərək. Yəni, onun bunun da toruna düşməyələr. Bu kanalları qatanlar var. Qabaq, yəni bu işlər paltaqda olardı. Mənim təcrübəm var 20 il qabaqdan. Bunları biz yaxşı idarə elərdik. Yaxşı tanıyırıq bunları. Hər halda ümid varam ki, mənim bu şəxsi nəzərimdə heç kimə dəyməyə, bu ruhaniyə də, biz əzimi qədimə də gərək sayğımız ola, onda nəzəri var. Hər halda o da zəhmət çəkibdir milli hərəkətdə. İndi bəzən pəsiv olub, ya bəzən məcburdur pəsiv olub. Onun bəzən məhdudiyyət var. O daxildir, daxildəkindən yəni yüzə-yüz intizar olmaz ki, gələ Umud Düzgün kimi sözü eydən ziyəcən deyə bilər. Biz gərək bula da mülahizəyədə qoyaq ki, daxildəkinin şəraiti fərqlidir. Əzizlər və hörmətli, dəyərli dostlar, konferansımız bitdi və bütün zəhmət çəkən əziz, hörmətli dostlarımız, adminlər və siz qrupdaşlar ki, burada vaxtınızı qoydunuz və dinlədiniz və bu gözəl konferans qabağa apardıq və getdi. Hamımızdan minnətdaram və təşəkkür edirəm. Thank you.